Meymun çiçəyi Afrika ölkələrində yayılmaqda davam eləyir. Ümumiyyətlə, Afrika ölkələrində ölüm riski 5% olaraq dəyərləndirilir. RTV xəbər verir ki, bunun 124 açıqlamasında infeksion xəstəlikləri və klinik mikrobiologiya uzmanı doktor Vasif Əliyev deyib. O qeyd edib ki, risk qrupunda olan bir sıra şəxslər var. Həm uşaqlar, həm xroniki xəstəliyi olan insanlar, həm də 80-ci illərdən sonra doğulan şəxslər risk qrupundadırlar. Daha əvvəl çiçək virusuna qarşı vurulan peyvəndlər dolayı yolunan insanları meymun çiçəyindən də qoruyur. Lakin 80-ci illərdən etibarən isə çiçək peyvəndi vurulmayıb. Onu da bildirim ki, bu virus ölümlə nəticələnə bilər və 5%-lik ölüm riski var. Ölüm halları isə daha çox pnevmoniya və ensefalitdən, yəni ikincili bakterial infeksiyonların ağırlaşmasından sonra ola bilər deyə o vurğulayıb.